Sadəcə saqqız alaraq Amerikan aksentdə necə danışmaq olar videoda görəcəksiniz. İnanmırsınızsa sona qədər baxın və şahid olun. Hər vaxtınız xeyir olsun dostlar. Emin Vəliqanov Kanadanın Manitoba ştatından bu günləri sizin üçün çox özəl bir mövzu ətrafında söhbət eləyəcəm. Videonun da adından gördüyünüz kimi bir dənə saqqıza American accent necə öyrənmək olur, onu sizə izah eləyəcəm. Əgər kanalda yenisinizsə, kanala abunə olmağı unutmayın və videonu bəyənməyi unutmayın. Eləcə də komentdə nə sualınız varsa, kanalda görmək istəyirsiniz, hansı bir video varsa onu da qeyd eləyin. Mütləq ki, o barədə sizin üçün video hazırlayacağım. Rəylərin hamısını oxuyuram və cavablandırıram. Təbii ki, bugünə qədər tanıdığım insanlardan ingilis dilini öyrənənlər ətrafında hamısından bir söz eşitmişəm ki, American accentlə necə danışım? Mənim xoşuma gəlir ki, kinolarda danışan adamların aksenti məndə də olsun. Və yaxud da ki, tam fərqli olaraq British English-dən danışmaq istəyən, British English-i istifadə edən çox insanları tanıyıram. Və bunların fərqi nədədir? Bunları necə eləmək olar ki, American accentlə danışaq, necə eləmək olar ki, British accentlə danışaq? Bunun ətrafında sizin üçün çox gözəl bir mövzu seçirəm və səqqızın da önəmi nədədir burada onu biləcəksiniz. Çünki American English-i mən özüm belə ifadə edirəm ki, səqqız çiğnəyərək öyrənmək daha rahatdır. Ona görə də özümlə səqqız gətirmişəm, bu günləri sizə izah eləyəcəm. Keçək videoya. Səqqızın önəmi nədədir? Çox insanlar səqqız çiğnəyəndə görürsünüz ki, ağzı açıq çiğnəyirlər onu. Məsəl üçün, belə-belə, düzdür. Bəzi insanlar da ki, səqqızı ağzı bağlı çiğnəyirlər. Amma bugündən sonra biləcəksiniz ki, saqqızı ağzı açıq çiğnəyən insanlar American English-i öyrənə bilmək üstünlüyünə sahibdirlər. Keçək özəlliklərinə. Sizin üçün iki mövzu ətrafında danışacağım. Bir, American English-in British English-dən fərqi və bu aksentlərin fərqi nədədir? Necə bunları pronounce eləmək olar, sözləri, pronunciation-ları necə olur? İkinci mövzu isə cümlədə vurğular və yaxud da ki, qalxıb düşmələr necə olur? Buna uptalk deyirlər. Elə başlayaq birinci sözün özündən. Özüm üçün sizdə burada sözlər gətirmişəm və o sözləri də ki, video getdikcə siz altda görəcəksiniz. Birinci söz object sözüdür. Object sözü. O, o-la deyirəm mən. Amma bu, American English-də object gedir. Object. Saqqısız. Object. Object. Fərqi özü hiss edə bilirsiniz, düzdür. Bunun fərqi ondadır ki, British English-də O kimi ifadə olunur, American English-də isə A kimi. Görürsünüz ki, ağız açılır və düşünün ki, arxa dişlərdə sizə saqqız var və bunu necə pronunciation-ı eləyirsiniz. Buna indi cümlədə baxaq. Look, there is a strange object in the sky. Bu, British English-də. İndi keçək bunu American English-də necə tələfiz edək. Look, there is a strange object in the sky. Bu, American English-dir. Hiss eləyə bilirsiniz, ağız açıq olaraq necə fluent American English istifadə eləyə bilir American accent-lə. Keçək ikinci sözümüzə. İkinci sözümüz nədir? Obvious. Obvious. Bunu British English-də obvious, American English-də isə obvious. Obvious. Saqqız yenə də buradadır. Obvious. Ağız açılır, arxaya gedir və bu obvious kimi ifadə olunur. Buna indi cümlədə baxaq. They have a small child for obvious reason they need money. İndi bunu saqqızla American accentdə necə eləyə? To have a small child for obvious reason they need money. Hiss edirsiniz, burada tam fərqli bir şey olur və saqqızın önəmi də buradadır. Keçək üçüncü bir sözümüzə. Ontario. Ontario. Yəni də saqqız buradadır, saqqızsız. Ontario. Cümlədə necə ifadə eləyək? Ontario is a province in East Central Canada. İndi bunu American accentlə, saqqızla necə eləyək? Ontario is a province in East Central Canada. Yəni, bunda da fərqi tuta bilirik. Keçək bizim növbəti bir sözümüzə. Çox maraqlı sözlər var, sizin üçün yığmışam və davam edək. Hamının futbol kimi bildiyi və sinonim olan soccer. Soccer sözü. Amerikanlar buna necə deyirlər? Soccer. Soccer. Saqqızla soccer. Və British English-də. Soccer. Soccer. Görürsünüz, o kimi olur, amma American English-də bu soccer. Soccer. Saqqız yenə də kömək eləyir bizə, dodaqlar və yanaqlar kənara dartılsın. Bunu cümlənin içində necə deyək? Soccer is a team sport played by a team of 11 players.
İndi bunu American accentdə necə deyək? Soccer is a team play sport by a team of 11 players. Özümdə də hiss edirəm ki, tam fərqli bir aksentlə danışıram. Bu American English-dir. Növbəti sözümüzə keçək. Növbəti sözümüz gossip. Gossip. Bu bizim dildə tərcümədə necə ifadə olunur? Dedikodu. Bu British accentdə gossip, amma American accentdə gossip. Gossip kimi deyilir. Keçək indi bunu 8-dən 8-siz pronounce eləməyə. Gossip. In the American accent, sarcasm. Gossip. Have you heard the latest gossip? British accent. Have you heard the latest gossip? American accent. Bir daha tekrarlayayım. Have you heard the latest gossip? Have you heard the latest gossip? Fark çok büyüdü. Bunu tekrar kulağa asanda, tekrar baxanda tutmaq olur. Amma sürətli danışıqda bunu tutmaq biraz çətin olur, amma ki fluent olanlar və yaxud da ki native speakerlər bunu çox rahat tuta bilirlər ki, sən American qaysan, yoxsa British qaysan. Bu pronunciationlar 8-dan 8-siz bu qədər. İndi keçək çox maraqlı bir mövzuya. Deməli, biz xəbərlərdə və yaxud da ki istənilən verilişlərə baxanda görürük ki, kim ki Amerikanlıdır və yaxud da ki ingilisdir. Bunların fərqli danışıqları var, intonasiyaları da fərqli olur, cümlənin içində vurğunu vermək yerləri də fərqli olur və axıcılıqları da ki, tam fərqli formada olur bunların. Bəs bunun fərqi nədədir? Bunlar ingilis dilində necə adlanır? Uptalk deyilir. Bəzən bunu qəribə bir vərdiş kimi də qəbul eləyirlər. Bəzi insanlar bundan hətta canını qurtarmaq istəyirlər, amma bəziləri bundan çox xoşbəxtdir. Hətta bizim özümüzə bu çox native gəlir. Hansı ki biz British English-də qulaq asanda xoşumuza gəlir ki, insanlar necə də bunu axıcı olaraq danışırlar. Amma Amerikanlarda belə bir şey yoxdur. Onlar çox sürətli danışırlar, gedirlər. Deməli, bunun fərqi nədədir? Uptalk-da. Keçək bunu həmin bayaq sizə dediyim cümlələrin içində istifadə eləməklə intonasiyanı və uptalk-u verməklə görək necə bir fərq yaranır. Birinci cümləmiz nə idi? Look, there is a strange object in the sky. Bu cümləni heç bir aksentsiz oxuyuram. Look, there is a strange object in the sky. Bu çox sıxıcı gəlirdi amma düzdür. Burada heç bir emosiya yoxdur, heç bir aksent yoxdur. Bunu indi biz necə şəkilə salaq ki, qulağımıza çox rahat gəlsin və bunu tutaq ki, American accentdir yoxsa British accent. Look, there is a strange object in the sky. Görürsünüz, burada müxtəlif yerlərdə qalxmalar, düşmələr var. Look, there is a strange object in the sky. Görürsünüz, burada fluctuation gedir. Amma American English-də bu necə olur? Look, there is a strange object in the sky. Sona verdilər. American accent-də bu sona gedir. Deməli, American English-in sürətli olmağına səbəb də ortalarda bunlar qalxıb düşmələr eləmirlər. Əsasən, vurğunu sona saxlayırlar. Keçək ikinci cümləmizə. İkinci cümlə bizə obvious və yaxud da ki, obvious sözünə aid idi. They have a small child for obvious reason they need money. Gördünüz, burada da fərqli olur. They have a small child for obvious reason they need money. Burada da qalxıb düşmələri səsdə, intonasiyada hiss eləyə bilirsiniz. Amma American English-də necə olur? They have a small child for obvious reason they need money. They need money. Sona verdilər bunlar. Amma British English-də tam fərqli bir fluctuation yaranır. Üçüncü cümləmiz bizim nə idi? Ontario is a province in East Central Canada. Ontario is a province in East Central Canada. Sonuncu qalxmır, sonuncu ortaya qədər gedir və sonra düzləşir. Ontario is a province in East Central Canada. Canada sona verdilər. Soccer və yaxud da ki soccer və cümlədə baxaq bunun fluctuation-ına. Soccer is a team sport played by a team of 11 players. İndi bu American English-də necə olacaq? Soccer is a team play sport by a team of 11 players. Bu sonda verilən vurğudur. İndi sonuncu cümləmizə keçək. Sonuncu cümləmizdə bizim nə idi? Gossip və yaxud da ki gossip. Birinci British accentlə necə ifadə olunacaq? Have you heard the latest gossip? Have you heard the latest gossip? Yenə də axıra qədər getmədi, ortada dayandı. American accenti necə olur? Have you heard the latest gossip? Yenə də gossip sözü qalxdı yuxarı, düz gəldi və qalxdı yuxarı. Bu da sizə American və British English-in fərqi.
Tam olaraq əmin ola bilərsiniz ki, bu metod işləyir və öyrənənlər saqqız istifadə eləyərək yoxlaya bilərlər. American English danışmaq istəyənlər yoxlasınlar, öyrənsinlər, vərdiş eləsinlər. British English-də də bunu yoxlaya bilərlər. Amma British English-in uzun olmağında bir problem var ki, insan gözləyir ki, cümlə qutarsın, cavab versin, görür ki, yox, qutarmır bu. İndi bunu sizə bir dənə nümunənin içində göstərəcəm. Hey, do you want to go to Italian restaurant tonight? Or you have any other plan with others? Yes, yes, no, yes, no, yes, no, yes, no. Bu da sizə English accentlərdə challenge videosu. Mən bu cür videoları Instagram səhifəsində izləyənlər bilirsə, eləyirəm, tez-tez bu haqda videolar çəkirəm. British English, Australian English, müxtəlif aksentlərindən video çəkirəm və maraqlı formada sizə ingilis dilini öyrənməyə kömək eləyirəm. Bu qədər, bugünlük videomuz yekunlaşır. Özünüzdən müğayət olun. Kanala abunə olmağı unutmayın, videonu like eləməyi unutmayın, dostlarınızla paylaşın və kanalda hansı mövzunu görmək istəyirsiniz? Rəy bölməsində yazın, sizin üçün həmin videonu çəkib hazırlayaram. Rəydə yazılan bütün sualların hamısını oxuyuram və cavablandıram. Növbəti videolarda görüşənədək.